Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərbaycan Respublikası Əmək Məcəlləsinin 105-ci maddəsinin 7-ci hissəsinə əsasən bayram və həftələr arası istirahət günləri biri digərindən əvvəl və ya sonra gələrsə iş və istirahət günlərinin ardıcıl olmasını təmin etmək məqsədi ilə müvafiq icra hakimiyyəti orqanlarının qərarı ilə bu iş və ya istirahət günlərinin yeri dəyişdirilə bilər. İqaz xəbər verir ki, Nazirlər Kabinetinin 18 oktyabr 2022-ci il tarixli qərarı ilə 2022-ci il 7 noyabr iş günü ilə 5 noyabr istirahat gününün yerləri dəyişdirilmişdir. Qərarı əsasən 6-sı, 7-si, 8-i və 9-u noyabr tarixləri qeyri iş günü hesab olunur. Qeyd edək ki, növbəti iş günü noyabrın 10-unda olacaq.